Koroğlu məhdud məsuliyyətli cəmiyyət artıq sirr deyil ki, artıq bütün Azərbaycan ictimaiyyətinin demək olar ki, bir 40%-ına bəllidir ki, neçə-neçə ailələr bədbəxt edib, neçə-neçə ailələrin viran qalmasına səbəb olub, neçə-neçə şəxslərin onların qanunsuz olaraq günahsızlıq səbəbindən belə borclandırılmasına görə onların intiharına baiskarlıq yaradıb. Bugün məhz analoji olay məhz mənim nümayəndəsi olduğum Azərbaycan Respublikasının vətəndaşı Əliyev Rauf Hidayətoğluna qarşı gerçəkləşməkdədir. Ona qarşı bugün nə gerçəkləşir? Ona qarşı bu günləri çox ağlasığmaz bir proses, ağlasığmaz bir represiv durum gerçəkləşməkdədir və biz buna Azərbaycan Respublikasının 3-cü hakimiyyəti olan məhkəmə hakimiyyətinin təmsilçilərinin şahidliyində biz də buna şahidlik etməkdəyik. Biz görürük ki, bir ildən çoxdur məhkəmə prosesi gedir, bir ildən çoxdur məhkəmə baxışı mövcuddur. Ancaq bu mühasibatlıq işində ona qarşı yönələn bu ittihamlar üzrə məhkəmə mühasibatlıq ekspertizası keçirilmir. Bütün proses qeyri-qanuni olaraq aparılır. Onun işinə dair ittihamı tərtib edən korrupsiyaya qarşı baş mübarizə idarəsi vaxtında Əliyev Rauf Hidayətoğluna qarşı mənəvi zorakılıqlar tətbiq edib. Ona sənövlə bu işi onun boynuna qoydurtmağa çalışıb, onun məsuliyyətinin üzərinə yıxmağa çalışıb. Bütün bunlar da ona deməyə əsas verir ki, 1992-ci ildə Azərbaycanda qənunadi məlumatlarının idxalı ilə məşğul olan Koroğlu məhdud məsuliyyətli cəmiyyət artıq bu öz əməllərini həyata keçirmək məqsədi ilə təkcə özünün maddi imtiyazlarına deyil, həmçinin başqa-başqa şəxslərində mənəvi imtiyazlarına, vəzifə imtiyazlarına arxalanır. Nümayəndəsi olduğum şəxs nədə təqsirləndirilir bugün? Nümayəndəsi olduğum Əliyev Rauf Hidayətoğlu, ilk öncə onu qeyd edeyim ki, ona qarşı yönələn bu qanunsuz ittihamlardan dolayı bir il müddətində keçirdiyi sarsıntılar səbəbindən xəstə vəziyyətindədir. Ağır müalicə terapiyası alır. Nevrozdur. Ona görə ki, Koroğlu məhdud məsuliyyətli cəmiyyətə o 2011-ci ildə əmək karyerasına başlayıb, marketoloq vəzifəsində işə başladığı müddətdən etibarən özünü həmişə məsuliyyətli, diqqətcanlı, vicdanlı, şəffaf fəaliyyətə sahib bir şəxs kimi özünü tanıdı və bununla da Koroğlu məhdud məsuliyyətli cəmiyyətinin rəhbəri Tahir Əliyevin şəxsən birbaşa olaraq etimadını qazanıb, maliyyə münasibətlərində etibarnamə əsasında iştirak edib. 2011-ci ildə marketoloq vəzifəsinə başlayan Əliyev Rauf Hidayətoğlunun vəzifəsi 2013-cü ilin noyabr ayının 15-ində dəyişdirilib, supervizor vəzifəsinə keçib. Lakin Koroğlu məhdud məsuliyyətli cəmiyyət hansı ki, bu gün Əliyev Rauf Hidayətoğlunu bu supervizor vəzifəsində olduğu müddətə görə ittiham edir, həmin bu müddəti rəsmiləşdirilməyib. Həmin bu müddəti rəsmiləşdirməyə dair Əmək Məcəlləsinin tələblərinə riayət etməyib. Əmək Məcəlləsinin 60-cı maddəsində qeyd edilir ki, başqa vəzifəyə bir şəxs işçini keçirərkən müəssisə rəhbərliyi qeyd etməlidir ki, bunun əmək müqaviləsində, yəni bu qeydlər aparmalıdır və yaxud da ki, yeni bir əmək müqaviləsi bağlamalıdır. Lakin burada nə yeni bir əmək müqaviləsi bağlanıb, nə də ki, əvvəlki marketoloq vəzifəsi ilə bağlı əmək müqaviləsində bir dəyişiklik edilib. Heç bir burada rəsmiləşdirmə aparılmayıb, nə Rauf Əliyevdə müəssisə ilə olan münasibətlərinə dair tam maddi məsuliyyət sahibi olmayıb. Belə ki, Rauf Əliyev qeyd etdiyim kimi, şirkətdən ona verilən etibarnamə əsasında maliyyə münasibətlərində iştirak edib. Yəni, Koroğlu məhdud məsuliyyətli cəmiyyətlə Azretal və Azretal arasında olan alqı-satqı münasibətlərinə dair maliyyə münasibətlərində iştirak edib. Yəni ki, o alqı-satqı münasibətlərinə irəli gələn pul nağdlaşdırmalarında şəxsən iştirak edərək şirkətin kassasına fəaliyyətdə olduğu müddət ərzində 1 milyon 31 min manat həcmində pul daxil edib. Qarşı tərəf şirkətlər isə bu gün onun ittihamına səbəb olacaq bir şəkildə iddia edirlər ki, 1 milyon 200 min manat dəyərində biz Rauf Əliyevə pul təhvil vermişik. Lakin o pulu təhvil vermələrinə dair heç bir sənəd, hüquqi sənəd ortalığa çıxardıb qoya bilmirlər. Lakin bizim əlimizdə, biz müdafiə tərəfi olmamıza baxmayaraq, təqsirləndirilən şəxsin müdafiəsində durmamıza baxmayaraq, təqsirləndirilən şəxs qanunla öz təqsirsizliyini sübut etmək öhdəliyində olmasına baxmayaraq, həqiqətən əlimizdə olan sübutlarla bir daha öz təqsirini tapır ki, Rauf Əliyevin həqiqətən də şirkətə, kassasına mədaxil etdiyi məbləğ 1 milyon 31 min manat səviyyəsindədir. Mən bir vacib nüansı sizin diqqətinizə çatdırmaq istəyirəm. Bu həm vacibdir, həm dəhşətlidir, həm də bir məntiqsiz bir durumdur ki,
2013-cü ilin 1 fevral tarixində Rauf Əliyev davamiyyətçisi adı altında əmək kitabçasına qeyd olunmaqla çalışdığı müəssisədən, yəni olduğu supervizor vəzifəsindən işdən azad edilir. Şirkətin rəhbəri Tahir Əliyevin birbaşa olaraq təşəbbüsü ilə. Lakin müəmmalı şəkildə həmin ilin 2013-cü ilin aprel ayında yenidən işə salınır. Sizcə davamiyyətsizliyə yol vermiş, əmək intizamını çoxlu sürətdə pozmuş, artıq şirkət rəhbərliyinin etimadını doğrulda bilməyən, tələblərini yerinə yetirilməyən bir şəxsin yenidən işə çağırılması nə qədər düzgündür? 2013-cü ilin aprel ayında yenidən işə qayıdan Əliyev Rauf Hidayətoğlu təsadüfən müşahid edir ki, hələ də onun adına şirkətdən müxtəlif sifariş subyektləri üzrə, yəni müxtəlif İHŞ subyektləri üzrə qənunadı məmulatları çıxmaqda davam edir. Bu durumdan Rauf Əliyev haqlı sürətdə dəhşətə gəlir və öz etirazını bildirir və nəzər yetirərək görür ki, şirkətdə çalışmadığı müddət ərzində, yəni 1 fevral tarixindən aprel ayının 11-inə qədər olan müddətə çalışmadığı müddət ərzində onun adına çıxan malların ümumi maliyyə dəyəri 134.471 manat səviyyəsindədir, həcmindədir. Özü bu məsələni də artıq şübhələnərək, bu məsələ artıq ona qaranlıq qaldığı üçün müstəqil şəkildə bir ekspertiz aparır. Ekspertiz apararaq şahidi olur ki, 3 ay orada işləməsinə belə baxmayaraq, həmin bu 134 min manatlıq mallar üzrə 25 min manatlıq mənimsənilməsi naməlum olan bir maliyyə kəsiri mövcuddur. Bu faktla bağlı Rauf Əliyev şəxsən Tahir Əliyevə müraciət edir. Bu məsələnin araşdırılmasından onu təklif edir və birbaşa olaraq həm də öz etirazını bildirir. Tahir Əliyev isə öz növbəsində bildirir ki, hətta soyuqqanlı yanaşan bu məsələ və bildirir ki, belə bir fakt ola bilməz. Bizim maliyyə təftiş şöbəsində əməkdaşlar bu işlərdən ciddi məşğul olurlar. Yəni dediklərin həqiqətin reallığı əks etdirmir. Və ümumi də onu deyim ki, Rauf Əliyev sonradan işə çağırılması, yəni 1 apreldə işə çağırılması, ümumilikdə ona qarşı yönələn davamiyyətsizlik adı altında işdən çıxarılmasına dair məsələ tamamilə absurddur. Yəni bu bir daha həqiqətdir ki, Rauf Əliyev orada çalışdığı müddət ərzində şirkətin mənafiyinə çox ciddi töhfələr verib, müsbət əmək məhsullarına da müsbət indeksə malik olub, həmişə seçilən bir işçi olub və bu məqam bir daha onu təsdiq edir ki, onun aprel ayında işə çağırılması məhz onun məsuliyyətindən xəbər verir. Rauf Əliyev isə artıq bu durum qarşısında aciz qalaraq 1 may 2013-cü tarixdən etibarən yeni 300 nəfərlik merchandiser komandası ilə supervizorluq vəzifəsini icra etməyə başlayır. Həmin ilin avqust ayında Koroğlu Məhdud Məsuliyyətli Cəmiyyətin təsisçisi Ramin Əliyev onu bir yeni layihəyə, yeni bir şirkətin rəhbərliyinə dəvət edir. Nur Retail MMC adlı bir şirkətin rəhbərliyinə dəvət edir. Mən burada haşiyə çıxaraq önəmli bir nüansı sizin diqqətinizə çatdırmaq istəyirəm. Baxın, bu günləri Koroğlu Məhdud Məsuliyyətli Cəmiyyət məhz qeyd etdiyim kimi aprel ayında şəxsən Rauf Əliyev tərəfindən aşkar edilən maliyyə kəsirinə dair onu ittiham edir. Ancaq ki, həmin vaxt bu məsələ ona bəlli olmasına baxmayaraq 2013-cü ildə avqustunda yeni açılan şirkətə onu direktorluq vəzifəsinə gətirir, çıxardır, ora təyin edir, o məsul vəzifəyə təyin edir və üstəlik ona bu vəzifəyə təyin edilərkən 1 milyon manat vəsait həvalə edir. O 1 milyon manat vəsaitlə də Rauf Əliyev 2013-cü ilin dekabr ayının 25-də tam məsuliyyətli bir şəkildə, tam vicdanlı bir şəkildə, tam perspektivli bir gənc direktor işində özünü doğrularaq dekabr ayının 25-də 2013-də Bakıda ilk dəfə, Azərbaycanda ilk dəfə olmaqla 3 ayrı-ayrı filialda Armostor mağazalar şəbəkəsinin açılmasına nail olur. Mən sizlərə sual vermək istəyirəm. Mən burada sizlərin huzurunuza, sizlərin vasitəsilə Azərbaycan ictimaiyyətinə səlahiyyətli şəxslərə mən sual vermək istəyirəm ki, dədəcüz bir şəxsin, şirkətin həqiqi halal pullarını mənimsəmiş bir şəxsin yenidən vəzifəyə təyinatı, üstəlik ən böyük vəzifələrdən birinə təyinatı, ən böyük məsul vəzifələrdən birinə təyinatı, üstəlik ona pul həvalə edilməsi ilə olan təyinatı sizi ağla batan bir gerçəklikdir mi?